Aziz Instagram dostlarım, bildiğiniz kimi Bakıda inkasator maşını kaçırılıb və bu əməliyyatı mənə tapşırıblar. Like-larınızı gözləyirəm. Saxla. Yaxşı. Əziz Instagram dostlarım, gördüyünüz kimi oğurlanmış inkasatorun maşının izinə şəxsən tək özüm düşmüşəm və onların bütün görüntüləri mənim əlimdədir. İsti-isti yeni videolarımı gözləyin, like-lar gəlsin. Gel, gel. Əziz Instagram dostlarım, gördüyünüz kimi cinayetçiler şu bize bombayla geldi. Ama buna bakmayarak istisli yeni bir dolarım gözüküyor. Beynim karabalık, sana dedim patlanacağım, patlanacağım. Aziz Instagram dostlarım.